أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Hansınızın daha yaxşı əməl sahibi olduğunu sınamaq üçün ərşi su üzərindəykən göyləri və yeri 6 gündə yaradan odur. Əgər sən siz öləndən sonra diriləcəksiniz desən, kafir olanlar bu açıq-aydın bir sehirdir deyərlər. Məyər kafirlər göylərlə yer bir olduğu zaman bizim onları bir-birindən araladığımızı, hər bir canlını sudan yaratdığımızı görmürlərmi? Yenə də mi inanmırlar? Allah hər bir canlını sudan yaratmışdır. Onlardan bəzisi qarnı üstə sürünür, bəzisi iki ayaq üstündə gəzir, bəzisi də dörd ayaq üstündə gəzir. Allah istədiyini yaradır. Şübhəsiz ki, Allah hər şeyə qadirdir. Sudan insan yaradan, ona qan qohumları və sonradan qohum olanları bəxş edən odur. Rəbbin hər şeyə qadirdir.